Reklam fasiləsi bitdi, futbol saatı davam edir. Nəzərinizə çatdırım ki, bugünkü xüsusi qonağımız Azərbaycanın ən uğurlu məşqçisi, Qarabağın baş məşqçisi Qurban Qurbanovdur. Və Qurban müəllimin komandasının oyunu barədə danışacaq. İkinci hissədə, iki hissədə yer ayırdıq digər oyunlara və bu oyun Interlə maç idi. Inter arenada keçirilirdi oyun və 2-0-2 hesabı ilə, yəni yekunlaşdı. Yəni Qarabağ 2-0 hesablı qələbə qazandı. Amma nəticədən daha çox yaşanan iki epizod diqqət mərkəzində düşdü, söhbətlər açıldı və bunlardan biri penalti epizodu idi ki, hansı ki bu epizod nəticəsində Interin qapıçısına qırmızı vərəqə verildi və ardından Elvin Məmmədov topu bilərəkdən kənara vurdu. İndi həmin epizodu təqdim eləyək və qonaqlarımız da fikirlərini bildirsinlər və xüsusən Ceyhun Rzayevin söz açmasını istəyirəm. Ceyhun, Qurban müəllimin fikrinə görə və açıqlamalarından da belə başa düşülür ki, yəni onun baxdığı tərəfdən burada penalti olmadığını gördü, hansı ki hakim həmin epizoda çatmırdı və məhz buna görə də bu epizodun ardından Elvin Məmmədovdan xahiş etdi ki, penaltini kənara vursun. Var idi mi burada penalti? Penaltı söhbət belə yoxdur, çünki Lomaya topa oynayır, topa oynayandan sonra Reynaldo oyuna top quşur, yəni topa birinci oynadığına görə sırf oyun epizodu idi, nə penalti olmalı idi, nə də qırmızı vərəqə, top out olsun, yəni yan xəttdən oyunu başlamalı idi. Qarabağ, təəssüflər olsun ki, yəni belə bir səhv epizod oldu. Qurban müəllimin addımını necə dəyərləndirirsən bir həmkarım olaraq, bir jurnalist olaraq? Mən məsəl üçün, ötən ilki, Qurbanın ötən ilki açıqlamalarını xatırlayıram. Eyni zamanda da bir dəfə də kapitan Rəşad Sadıqov demişdi ki, oyundan qabaq o kapitanlar ki, hakimlərlə, yəni müsahibəsində qeyd eləmişdi bu Rəşad, oyundan qabaq ki, kapitanlar hakimlə söhbət edir, orada həmişə hər oyundan qabaq hakimləri xahiş edirdim ki, artıq dərəcədə 100% əminsizsə bizim rehimizə penalti verin. Yəni 90% belə olsa, 10% şübhəniz varsa verməyin bunu. Yəni bütün bu söz söhbətdə, yəni bunu onu demək istəyir ki, Qarabağ, yəni biz istəmirik də penaltilərlə. Ucuzaq, amma problem yoxdur. Deyək ki, məsələn üçün, Fariz Yusifov çox deyidilər də, yəni Neftçi Qarabağ oynayak penalti. Bax, bu penalti qoyulmasaydı belə. Qarabağ həmin oyunu uduzsaydı, yəni bir oyun, iki oyun uduzmağından olsa, yəni Qarabağ çempionluğun ən böyük iki favoritindən biridir. Ötən ilə yazıca salın, yəni Sumqayıtla birinci oyunda Qarabağ udduğu oyunu uduzdu, yəni orada bir şanssızlıq oldu, yəni çempion oldu. Yəni çempionatın startında onsuz hər bir komanda xal itirir və o xal itkilərini də gələcəkdə sığortalanmaq mümkündür. Amma bir-iki belə hakim səhvləri bir komanda hansısa qələbəsində uğuruna kölgə sala bilər və mən ilə başa düşürəm ki, indi Qurban mənim özü açıqlayır, yəni sadəcə Qurban mənim istəmədi ki, hakimlər Qarabağa kömək edir iddiaları yəni ortalıqda olsun və buna görə edir. Əslində, ötən illəri biz bu verilişdə dedik. Ötən ilin ikinci dövrəsi qışdan sonra mənə görə hələ ən çox Qarabağa, hakimlər Qarabağa oyunlarını səhv ediblər, Qarabağın əleyhinə. Yəni, olmayan penalti, Bakının oyunu yadımdadır, Bakının bazasında heç bir təmas yoxdur. Qapısına penalti qoydular və bu kimi bir neçə episod var idi. Sadəcə, yəni bəzi klublar var ki, həmişə hakim, bir oyunda hakim səhv olan kimi başlayırlar klipmaker eləməyə, roliklər yığıb saytlarına düzürlər, disklər götürüb qaçırlar PF-lə. Qarabağ kimi bir neçə klub da var ki, heç vaxt yəni hakim səhvlərini qabartmırlar. Mən heç vaxt Qarabağ tərəfindən heç xatırlamıram da əvvəllər ki, hansı epizodlar təqdim olunsun. Əvvəllər ola bilərdi, amma son zamanlar və özünüz də açıqlamalar vermişsiniz ki, biz hakimlər əleyhinə, yəni bacardığımız qədər yəni danışmamağa çalışırıq. Qurban müəllim, qısaca həmin anda yaşananları bizə anlatmağınızı istəyirik və özünüzün qərarınızı doğru sayırsınızmı həmin andakı, yəni penalti zərbəsini Elvin Məmmədə tapşırıqlarınızı kənara vursun? Yəni bu epizoda bu yəni oyunun gedişatına görə mən belə qərar verdim və burada nə hakimlərə hörmətsizlik, nə başqa bir düşüncə, nə başqa bir fikir. Yəni, belə bir şey məndə olmadı və olmayıb. Ümumiyyətcə, hər peşənin belə deyək, öz çətinliyi var. Yəni, bu 90 dəqiqədə belə bir oyunu idarə etmək, bu elə də bir asan bir iş deyil. Yəni, buna da bacarıq lazımdır. Amma bəzən görünməyən epizodlar da ola bilər, bəzən yəni yanlış qərar da verə bilər. Yəni bu nəyə görə mən bunda əmin oldum bu epizodda? Çünki düz belə deyək, mənim gözümün önündə idi. Yəni mən ilk gördüm ki, elə Lamaya ilə ilk topa dəyir. Yəni topa dəyir və bunu hətta
yani bir neçə oyunçudan da soruşdum. Yani meydanda, elə sonda Rişad Almeydan soruşdum. Dedi ki, bəs birinci topa dəydi. Yani belə qərar verdim ki, yani belə hallar olub, ümumiyyətcə istəməzdim ki, yani hər hətta qırmızı kart alsın və son vaxtlar əvvəl də qeyd etdim, hansı ki çox müzakirə olunur bu penalti epizodları evet. Və həqiqətən mən istəmirəm ki hər hansı bir penalti ilə belə deyək qalib gəlməyə və hətta oyunu məğlub olsaq da belə 90-99% yəni penalti varsa 1% yoxsa yəni bunda da istəmirəm və qarşıda da ola bilər ki belə bir hallar olsa yəni əmin olsam ki belə yəni penalti yox idi və mən ola bilər yenə belə qərarlar qəbul edim. Çünki istəmirəm ki hər bir mövzu bu qədər müzakirə olunsun. Bəli. Çünki həm mən özüm buna vaxt itirirəm, həm futbolçular görsəm biraz istərsiniz buna əsəbləşir, psixoloji biraz sıxıntı, gərginlik olur. Məncə bu həmin anda olan bir qərar oldu. Və mən indi yenə baxıram kadra, görürəm ki tam gördüyüm, düşündüyüm kimi, yəni epizoddur. Amma hakimin qərarı, hakim burada məncə dediyim kimi biraz arxa, çünki əks hücumda oldu bu hücum ataka. Çünki hakimin bura çatması, yəni yaxın olması qeyri-mümkün idi. Çünki bir 30 metr deyək ki, qabağa pas oldu. Yəni uzun həmən pas oldu. Həmən yəni deyək ki, bu epizod oldu. Amma düz mənim gözümün qarşısında oldu. Bu belə, amma inşallah düşürəm ki, indən sonra penalti vurmarıq. Belə bir epizod olmaz. Hansı ki, bu söhbətlərə belə deyək yəni son qoyurlar. Amma yəni fikrim odur ki, yəni qarşıda da belə bir hallar olsa, yəni bunu edə bilərik. Amma bu ona görə deyil ki, biz nəyisə göstərmək istəyirik, nəyisə sübut etmək istəyirik. Həqiqətən istəmərəm ki, heç bir komandanın haqqına girək və burada həmin epizoddan sonra Lamaya məsələn qırmızı aldı, sonra bir digər Kizanşvili də qırmızı aldı. Və daha çox məncə bəzən olur ki, bəzi oyunçuların məsələn təcrübəsizliyinə görə 11 metrlik cərimə zərbəsi olur. Və bunun üzərində də məsələn mən də başda olmandan daha çox çalışmalıyam ki, yəni belə epizodlarda daha diqqətli olsunlar və məsələn bu əvvəlki epizodda hansı ki Məsimovun məsələn epizodunda belə bir halda, yəni belə bir dəqiqələrdə daha da səbirli olmağa, daha da düzgün oynamağa, daha da yəni diqqətli olmağa məsələn yəni hazır olmaq lazımdır. Çünki hakim yəni o zona belə deyək, yəni bu cərimə meydançası belə deyək, yəni hər hansı bir oyunçuya toxunulmazdı. Hansı ki orada toxunmaq, yəni biri bu 11 metrəni verə bilər, digəri verməyə bilər. Futbolçu bax, mən çox penalti vurmuşsunuz da özünüz yəni. Yadımda ki penaltının əksəriyyəti oynadığınız klubda siz vurdunuz. Belə bir hadisə olub, nə vaxt? Olub, mən məsələn hakimi aldatdığım vaxt olub. Yəni özüm penalti qazandığım vaxt olub. Yəni öz təcrübəmə görə bəzən yəni sonra da vurmuşsunuz o penaltı. Vurmuşam, bəli. Yəni olub belə. Yəni bu da ümumiyyətcə bir belə deyək, yəni penalti almaq da bir özü bir ustalıqdır, fərasətdir. Çünki biz şahidi olmuşuq. Yəni bəzən elə oyunlar olurdu ki, məsələn deyək ki 60-70-ci dəqiqədə məsələn görsən hücumda olursan, qol epizodları yaradırsan, istifadə edə bilmirsən, amma düşünürsən ki, bəlkə bir penalti qazanmaq olar, hansı ki cərimə məncəsinə girə bilmirsən, yəni ondan istifadə etmək lazımdır. Görsən, bu da bir ustalıqdır və bunun şahidi olmuşuq və digər tərəfdən də yəni ümumiyyətcə dünya futbolunda görmüşük ki, biz yuxarı lider komandalar həmişə daha çox penaltilər vururlar. Yəni çünki daha çox hücumda oynayırlar, istərsən rəqib komandanın oyunçularını səhv etməyə məcbur edirlər. Yəni belə hallar yəni bilirsiniz var dünya futbolunda. İnzaginin işi əsasən biz xatırlayıq, yəni penalti işi əsasən ofsaytdan qaçmaq idi, bir də penalti qazanmaq. Yəni bu adam yəni komandası qələbə qazanırsa, buna nail olursa, yəni bir futbolçunun işi bu uğurudur onun. Yəni hakim baxmalıdır, düzgün qərar verməlidir, amma məni qabaqladınız, düzdür. Bu sualı sizə verəcəydim. Ceyhunun fikrini bilmək istəyirəm ki, bundan sonra düşünmürsən ki, yəni bu qərar, bəli, Qurban Qurbanov bu addımı atdı. Təbii ki, bildirir ki, hakimə qarşı hər hansı bir hörmətsizlik eləmək deyildi fikrim. Amma eyni zamanda bu istənilən halda bir qızıq yarada bilməz ki, hakimlərdə. Yəni növbəti dəfə ola bilər də, yəni psixoloji olaraq hər hansı bir reaksiya versinlər, Qarabağa qarşı artıq daha fərqli davransınlar və yaxud onları çəkindirməz ki, Qarabağın haqlı penaltisini nə zamansa verməsinlər. Yəni ona yol açmaz ki. Valla Azərbaycanda nə olursa meydanda, bütün oyunları stadiondan hamı izləyir. Yəni hakimlər öz başınalıq eləyə bilməz, öz səlahiyyətlərini aşa bilməz. Yəni kimsə
kimsə ilə də prinsip aparırsa, bunu futbol meydanda yox, kənarda yəni öz təpkisini bildirə bilər. Amma yəni meydanda deyək ki, Qarabağ olmasın, başqa bir komanda olsun. Haqlı penaltisi varsa, o penaltisi necə verməmək olar? Və ümumiyyətlə bu mümkündür. Mən inanmıram ki, belə bir şey baş versin və buna kimisə cəsarəti çatsın. Yəni istənilən bir komandaya qarşı bunu eləməyə. Yenə deyirəm, bu xaosdur. Azərbaycanda futbolun öz qayda qanunu var. Yəni elə eləyən hakim də yəqin ki belə bir futboldur. Belə yəni Maradona əllə qol vurdu, məsələn dünya kubokunu qazandılar. Bəli. Yəni o oyunda qalib gəlməsəydilər, məsələn tam fərqli olardı. Yəni bunun bəlkə get-gedə elə bir texnologiya yaranacaq ki, məsələn ola bilər ki, xokkeydə kimi məsələn hər hansı bir cihaz qoyacaqlar. Yəni bunu yenidən baxsınlar, pauza eləsinlər. Çünki mən əvvəllər məsələn belə deyək, bəlkə çox peşəyə belə deyək də bir o qədər diqqət ayırmazdım. Bəlkə belə Lorulu ilə desək, bəlkə bəzi peşələrə hörmət etmirdim, belə deyək. Amma get-gedə məndə, məsələn, hər bir sənətə, hər bir peşəyə məndə hörmət oyanıb, yəni rəğbət var. Çünki hər peşənin öz çətinlikləri var. Ona görə belə biraz, yəni elə də ağır sənət deyil, yəni hakimlik və o cümlədən ümumiyyətlə futbol oynamaq özü, hətta bəşçilik və yaxud sizin işiniz elə də asan bir iş deyil. Hər peşənin öz çətinlikləri var. Amma məncə hər şeyi biraz səbrlə, təmkinlə müzakirə etsək mənə qədər daha yaxşı olar. Çünki ilk baxışdan biraz istər-istəməz insan aqressiv olur, görürsən başqa bir fikirlər yaranır. Və digər tərəfdən də ümumiyyətcə, yəni hər bir insanın ətrafındakı işçi qüvvəsindən də çox şey asılıdır. Ki bəzən ola bilir, mən məsələn emosional ola bilərəm, məni... Məsələn, köməkçilərim deyək ki, Elçin Rəhmanı və yaxud başqaları ki, hansısa bir formada məni sakitləşdirə bilər. Yəni, ola bilər, mən nəyisə görməmişəm, nəyisə diqqətindən yayınım nəsə. Qurban əb, çox özür istəyirəm. Bax, indi siz vurguluyorsunuz ki, qardaş, mənim penaltim haqqında əmin deyilsənsə, vermə. Yəni, penaltimi verməyin, əgər əmin deyilsinizsə. İndi sabah bu düşünmüşsünüz ki, elə bir vəziyyətə yol aça bilər ki, həmin hakim Qarabağın tutalım 91-ci dəqiqədə, 92-ci dəqiqədə Qarabağın haqlı penaltisini vermədi. O zaman davranış necə olacaq? O zaman artıq siz etiraz edəcəksiniz. Yəni, bunu mən izah eləmək istəyirəm ki, yəni hakim bu işi görməlidir. Hakim düzü birinci vəzifəsi odursa, buna görə əmək haqqı alırsa, bəli, hər kəs səhv eləyə bilər. Amma maksimum səviyyədə o səhvə yol verməməlidir. Məncə oyunlar olub, bizim də qapımıza haqsız penaltilər olub. Dəfələrlə, yəni haqsız qərarlar olur və yəqin ki, bir o qədər reaksiya verməmişəm. Bəli. Sadəcə son Qəbələ ilə oyunda, hansı ki, keçən il. Yəni onda biraz, onda da mən penaltiyə yox, yəni digər bir episoda biraz çılğınlıq etdim. Amma orada da mən penaltiyə yəni özümü normal, yəni sakit apardım. Və inşallah indən sonra da olmaz və düşünürəm ki, daha doğru qərarlar verərlər. Çünki həqiqətən hər oyun, hər belə epizodlar düşünürəm ki, bütün hakimlər üçün, o cümlədən bizim üçün, hamımız üçün böyük bir təcrübədir. Yəni, təcrübələr daha da artacaq və daha düzgün qərarlar verəcək. Yəni, Azərbaycanda ümumiyyətcə yəni, bundan da pis vaxtlar olub. Amma mənə elə gəlir ki, daha yaxşı olar ki, biz hal-hazırda bunları müzakirə etməyək. Son vaxtlar ümumiyyətcə, yəni bu hakimlik barədə çox müzakirələr gedir, penaltilər barədə. Son vaxtlar məncə daha yaxşı olar ki, elə bu il məsələn iki komandamız Avroliqanın qrupuna düşdü. Məsələn, indi xal yığmışıq, üç xal bizdə, bir xal Qəbələdə. O cümlədən milli komandamız, elə deyək, yəni Prasneşkin gəlişindən sonra 4 oyun yəni məğlub olmadı, yəni xallar qazandı. Yəni hansı ki Azərbaycan futbolunda belə deyək, yəni biraz inkişaf var, dirçəliş var. Yəni belə bu mövzulara toxunsaq məncə hallar daha yaxşı olar. Çünki yox, sadəcə bir skrup belə bir hallar istər-istəməz futbola və yaxud futbol belə deyək, yəni aurasını biraz antipatiya yaradır insanlarda. Məsələn bu uğurlardan danışaq ki, düşünürəm məncə bunun da faydası daha çox olar. Sadəcə üzüntü, məsələn, bilmirəm indi Ceyhun mənə nə qədər razı olar. Üzüntü yaradan ondan ibarətdir ki, artıq Qarabağ onsuz da güclüdür. Qarabağ onsuz da bəlli məsələdir ki, güclü, yaxşı oyun oynayır. Yəni, əksər oyunları şübhə eləmirsən ki, yəni, hansı nəyinsə hakimin hesabına yəni, bu qələbələri qazandı. Amma son zamanlar verilən penaltilərdən sanki hava yaratmaq istəyirlər ki, yəni Qarabağa hansısa hakim simpatiyası var və yaxud nə oldu elə hakimlər Qarabağın xeyrinə penalti verdi. Məncə siz də buna çalışırsınız ki, bu fikirləri yəni dağıdasınız. Lazım deyil mənə o qələbə
lazım deyir mənə şübhəli qələbə. Onsuz da mənim komandam güclüdür. Bugün də yəni turnir cədvəli onu göstərir. Avroliqadakı çıxışda onu göstərir. Yəni istənilən nəticələr onu göstərir. Məncə sizin nail olmaq istədiyiniz budur. Açığı mən bugün belə deyək deyə bilmərəm ki, bugün mənim komandam tam güclüdür. Hı-hı. Sadəcə dediyim kimi, yəni oyunun gedişatında bəzi qərarlar verirəm. Yəni o dərəcədə mən arxayın deyiləm ki, mənim komandam hər bir komandaya hər oyun 2 top, 3 top vuracaq. Yəni vuracaq və qalib gələcək. Yəni bu gün Qəbələnin də gücünü bilirik biz. Hansı istək var onlarda? Yəni çox yaxşı baş məşqçiləri var və çox yaxşı kollektiv formalaşıb, yaxşı oyun fəlsəfəsi var. Yəni bu bəri başdan deyim ki, yəni bu bizim üçün böyük bir yəni çətinlik yaradır və o cümlədən digər klublar hansı ki yəni 1-0 bir oyunda qalib gəldik, 2-1 bir oyunda qalib gəldik. Hansı ki heyətiniz çox genişdir. Yəni sözünüzü kəsirəm, üzr istəyirəm. Yəni icarəyə verdikləriniz var, indiklər var. Yəni fikir verir, sanki bütün Avropa oyunlarında bu beləmi davam edəcək. Çox geniş rotasiya edirsiniz. Avroliqada bir heyət, daxili çempionatda isə elə oyun olub ki, şeyhçidən başqa, qapçıdan başqa onun futbolçu onu da dəyişib. Səfər eləməmsə Revanın oyunda. Olub yəni, 7-8 hal oyunçu dəyişirsiniz. Bu beləmi davam edəcək, yəni Avropa oyunları olduğu müddətdə. Yəni bu qarşıdakı oyunlarda ola bilər ki, tam əksi olsun. Çünki bu gün elə bir oyunlar oyunda olub ki, əsas heyəti buraxdınız. Bəli, yəni ola bilər. Məsələn, bu oyunda açığı deyim ki, yəni milli komandanın üzvlərinə daha çox belə deyək, istirahat vermək istədim. Qarşıda iki çətin oyunu var, hansı ki, həm İtaliya ilə, həm Bolqariya ilə. Yəni neçə oyun idi biz 3 gündən 4 gündən bir dənə ağır bir oyunlar keçirdik. Həqiqətən onlar da belə deyək, istirahətə ehtiyacları var idi həmin futbolçuların. Ona görə belə bir qərar verdik. Və digər oyunçulara gəldikdə yəni olur belə oyunlar. Bəzən belə oyunlarda görsən istər-istəməz rəqib ilk hissə ola bilər ki, sənə qarşı daha ağır gəlsin və daha düzgün oyun oynasın. Amma ikinci hissədə ola bilər ki, bəzi usta futbolçuların meydanda yorğun olmadan meydanda olması bəzən vacib olur, rol oynasın. Və belə olur bəzi oyunlarda, belə rotasiya eləyirik. Amma yəni və oyundan da asılıdır ki, elə oyunlar var ki, həqiqətən, məsələn, bu oyun qalib gəlməyimizə baxmayaraq, həqiqətən, əvvəldən elə sənə də qeyd elədi ki, həm özüm çox həyəcanlı idi, həm futbolçularda o həyəcan var idi, həm qalib gəlməyimizə baxmayaraq, oyunda çox böyük enerji itirdi futbolçular. Və ümumi analizlərə də baxdım, hansı ki, oyun analizlərinə, həqiqətən, bəzi futbolçularda sürət həddindən artıq çox olmuşdu. Buna görə belə bir yəni dəyişiklik etdik. Burada digər oyun var. Artıq oyunu təqdim eləyəcək və sizin növbəti turdakı rəqibinizin oyunudur. Zirə Neftçi qarşılaşması baş tutdu və Zirə qələbə qazanaraq artıq liderlərin yanında yerini möhkəmlədir. Referisi yollar ön xəttdə Ruslan Qurbanovla Fəhmi Muradbəyli kimi eləyəcəklər Aniyyətiyə. Zirəcə dəqiqə verək. Görək, fit gəldi Aniyyəti. Yaxınlaşıb. Anar Məzurov əl oynadı. Rəşad Abdullayev özün təkvilicini axtar. Rəşad Abdullayev qarşısında ötürmə. Boniyyədə var oyuncunu axtar. Rəşad Abdullayev geriyə. Tatu. İvanoviç və gol. 19-cu dəqiqə əvvəlində Igor İvanoviç Zirənin Neftçi oyunda hesabı önə keçirir. Əks hücum çox yaxşı alındı Zirənin ifasında. Tərzinin ötürməsi, Rəşad Abdullayevin qoşulan tatunu görməsi, onun başını qaldırmadan İvanoviçi qoşması və İqrin yaxın küncə götürülməz 9-luq zərbəsi. Neftçi qalib ayrılır Fəhmi Muradbəyli. Cinaha yollandı, onu da 2 nəfər sıxışdırıb əzdilər. Sindin də başqa yerdə orada, meydançada Əli Rəqayev yollanır. Qırmızı vərəqə Fəhmi Muradbəyliyə. 47-ci dəqiqəsində gənc Fəhmi Muradbəyli intizamsızlığına görə və rəqibi vurduğuna görə qırmızı vərəq alır. Özü ağlamasa da Zirənini tamamilə deyə bilərəm ki, iddialı komandaya artıq çevrilməkdədir. Və indi səhv və ikinci gol. Boniya ən çətin işi gördü. İndi ona belə deyək. Tato bir toxuşa Boniya gəlmə meydan taşıdı. Nelson 2-0.
72. dəqiqəsindən Zirə Neftçi maçında tarihi maçı tarihi həll olmuş. Oyunun sevincini başa düşmək olar. Qaçırılan gol epizoduna rəqibindən sıyrıldı. Rəşad Abdullayev idi bu, onun ötürməsi. Az qala indi avtogol olacaqdı. Top Sadiq Quliyevin toxunuşundan sonra dirəyə dəyərək meydanı tərk elədi. Küncdən zərbə, bu künc zərbəsini izlədik. Sağ cinah ötürülən top bu hücumun məntiqi nəticəsi necə olacaq? Zərbə, Aqil Məmmədov və 3-0. Xeyr. Sonuncu zərbəni vuran futbolçu Burihayro idi. Oyundan kənar vəziyyətdə idi. Anda Əliyar Ağayevin final stili. Bəli, Zirə qələbə qazandı və artıq mövqeyini xeyli yaxşılaşdırıb. Amma bundan öncə Qarabağ oyununda bir epizodu unutduq, onu təqdim eləmək istəyirik. Bu epizodla bağlı da Interin xüsusən etirazları var idi. Topun ələ dəyməsi ilə və yaxud penalti təqdim təyin olunmalı olduğu ilə bağlı fikirlər var idi. Zəhmət olmasa həmin epizodu bizə göstərin, görək Interin etirazı nə qədər haqlıdır. Burada Əllə bağlı etirazlar bildirirlər. Rızaevdən başlayaq. Penalti təyin olunmalı idimi? Burada belə ilk baxışdan əl açıqdır. Yəni, bu qaydanın incəliklərini tam bilməyən insanlar fikirləşə bilərlər ki, yəni burada penalti olmalıdır. Amma siz fikir verin ki, top birinci futbolçuya dəyir, sonra onun əlinə dəyir və ikincisi də. Yəni, top ümumiyyətlə çərçivəyə getmirdi. Yəni, futbolçu orada olmasaydı, top yəni, çıxacaq idi. Yəni, bu cür epizodlarda hakimlər penalti təyin eləmirlər. Amma bədənin bir hissəsindən sıçrayaraq əlinə dəydiyinə görə artıq bu penalti sayılmır. Yəni, əllə topun qarşısına alınması sayılmır. Bəli. Və buna görə də məncə haqlı qərar verildi. Yəni, burada penaltidən söhbət belə gedə bilməz. Yəni, ucuz penalti olardı burada hakim penalti verirsə. Qurban müəllimin fikirləri varsa, buyursun. Yəni, sizə etiraz edirdilər ki, həqiqətən yəni, bizim penaltimiz Qarabağlı oyunda yeyilib yəni, bu episodda. Məncə, versə də biz həşin deməzdik yəqin. Verə də bilərdi, verməyə də. Yəni, belə bir məncə versə ki haqqımızı yemiş olardılar. Nəyə görə? Çünki yəni, görünən odur ki, bu tip penaltini vermək olmaz. Yəni, hakim özünü cəzadan qutarıb bir növü. Sizdən də çox yəni, özünü xalının aşağı salınmasını. Belə yenə də nə qədər biz desək də, amma top ələ dəyir. Hə, indi əvvəl ayağı dəyir, sonra da ələ dəyir. Bunun tam dərinə gedə bilmək. Amma belə yəni verə də bilərdi, verməyədi. Yəni, belə bir episod idi. Zirə ilə bağlı qısaca fikirlərinizi bilmək istərdim. Artıq növbəti turda sizi həmin rəqib gözləyir və debutant olmasına baxmayaraq artıq Zirənin məğlub elədiyi komandalar arasında Xəzərlənkəran Neftçi var. Sıra Qarabağdadır. Çəkinmirsiniz, yəni o sıraya da qata bilərlər Qarabağı. Mı, daha doğrusu qata bilərlər mi? Hər bir rəqibdən çəkindiyimiz kimi, o cümlədən Zirədən çəkinirik. Zirənin ümumiyyətcə burada olması, üçüncü pillədə olması hal-hazırda bu düşünürəm ki, Azərbaycan futbolu üçün xoşdur, yəni xoş hadisədir. Çünki birdən-birə yeni bir komandanın gəlib bu yerdə olması, yəni bəlkə çoxları düşünmürdü bunu. Bu ancaq hər bir komandaya, belə deyək, o cümlədən bizə, Qarabağa böyük bir xəbərdarlıqdır. Yəni biz həqiqətən bu komandaya qarşı diqqətli olmalıyıq və görünür ki, düzgün yoldadılar, doğru yoldadılar və belə ümumiyyətcə belə komandalar, yəni yeni yaranan komandalar həddindən artıq istəkli olurlar. O cümlədən məşqçiləri yəni ilk dəfə Premier Liqada işləyirlər, yəni yeni təcrübə qazanırlar. Ona görə çox istəklidirlər. Futbolçular, komanda, rəhbərlik hər bir çox istəklidirlər və məncə belə komandalardan ehtiyat etmək lazımdır və bu da buna sübutdur ki, yəni üçüncü yerdədirlər. Deməli çəkinmək lazım. Yəni, tam diqqəti olmaq, bəlkə də bizim bəxtimiz gətirib ki, 8-ci tur bu komandaya qarşı oynayacaq. Yəni, yenə qarşıda hər bir şey ola bilər. Yəni, çox intizamlı oynayırlar. Çox, yəni, ən az qol buraxan komandadır liqada. Və belə düşünürəm ki, ağır oyun olacaq. Bizim üçün həqiqətən ağır oyun olacaq. Burada episodlar var idi. Ceyhan, sənə də köməkliyinlə bunları şərh eləyək. Və birinci Zirə Neftçi oyununda verilən qırmızı vərəqənin həmin epizodu bizə təqdim eləyin. Həmin həqiqətən bir qırmızı vərəqə verilməsində Fəhmi Muradbəylinin qırmızı alması haqlı qərar idimi? Yəni, burada hakim Fəhminin bax bu anda, yəni əyaq zərbəsi endirməsinə görə qırmızı vərəqə verir Fəhminə.
Amma mən sadəcə ilk öncə öz fikrimi bildirim. Mənə elə gəldi ki, bəli, Fəhminə qırmızı vərəqə haqlıydı. Bunun müzakirəsi yoxdur. Amma bundan öncə hakim bu cərimə zərbəsini, yəni Zirənin oyuncularının kobudluq etdiyini qeydə alsaydı, o qırmızı vərəqə baş verməz. Yəni qırmızı vərəqəyi gətirib çıxarmaya da bilərdi. Sən necə düşünürsən? Sözsüz səndən razıyam. Yəni, burada qayda pozuntusu vardı, amma yan xətt hakimi yaxın idi. Yəni o məncə referinin burada xəbərdarlıq eləməli idi, çünki referinin qarışıb bağlanmışdı. Amma bu on əsas vermir ki, Fəhminə, yəni yeniyetmə futbolçudur, 20 yaşı var. 19-mu 20 yaşı bu hərəkət eləsin. Bugün Vəli Qasımovun müsahibəsini oxudum. Bir Fəhmin peşman 50 dəfə zəng eləyib, amma ki sonrakı peşmançılıq fayda vermir. Ümumiyyətlə istedadlı futbolçudur, 2 oyun yaxşı oynamışdı. Amma son 2 oyunda düşüş var oyununda. Həmin o söhbətə gəlir də. Bizə necə deyir? 2 oyun vur, 2 oyunda yaxşı oynadı. Hər ikisində də CBC-yə, yəni canlı yayına çıxır. Yəni bu olmamalıdır. Yəni 19 yaşında futbolçu hər oyundan sonra müsahibə verməməlidir. Bu o deməkdir ki, o artıq futboldan kənar şeylər haqqında fikirləşmir. Təsadüfən şəhərdə bir dəfə bir dostumuz yanında oturmuşdu. Tanımırdım üzdən. Dedi ki, Fəhmin Murad bəli də oturdu. Bir 3-4 dan söhbətidir. Belə ünsiyyət qurdum 15-ci dəqiqə. Çox tərbiyəli, mədəni belə oğlan təsiri bağışladı. Amma hiss olunur ki, artıq o ulduz xəstəliyinin cücərtləri baş qaldırıb. Yəni özünü yığışdırmalıdır, özünə fikir verməlidir. Çünki indi özünə baxmasa, yəni çox elə futbolçular, 19-20 yaş keçid dövrüdür. O qədər istedadlı futbolçular olub ki, bu yaşda, bu yaşa kim deyiblər ki, Azərbaycan ən istedadlı futbolçusu olacaq da bundan olmayacaq. Yəni bu bizim ümidimiz, amma ki 20-21 yaşda əldən gedib futbol oynamayıblar. Digər epizod var, bu epizod barədə də buyurun. Olar da müdaxilə. Buyurun. Belə yəni məncə yəni hal-hazırda bu futbol çox istəklidir. Ümumiyyətlə yəni Neftçidə hal-hazırda gənc futbolçular çoxdur və potensialı olan futbolçular yəni çoxdur bu komandada. Yəni belə hallarda bir epizoda görə futbolçunun üstünə çox da getmək olmaz. Çünki əgər bu futbolçuda perspektiv bacarıq varsa, məncə ən böyük məsuliyyət bizim üzərimizə düşür. Ki futbolçunu doğru yola yönəltmək, ondan onun bacarığından istifadə etmək, onun potensialını aşmaq, üzə çıxarmaq və ola bilər cəzalandırıb, yəni mən müdaxilə edə bilmərəm belə, amma yəni belə futbolçuları yəni ümumiyyətcə bəlkə də bunun bugün bu epizoda düşməsi bunun əksinə təcrübəsinin daha da artmasına səbəb olacaq. Ola bilər məsələn qarşıdakı oyunlarda bu səhvi etməsin, yəni bundan nəticə çıxarsın və əlbəttə ki öz məşqçilərinin köməkliyi ilə, öz yaxınlarının, böyüklərinin köməkliyi ilə məncə bunun faydası olacaq, amma yəni olmasa daha yaxşı olardı və belə hallar biz görmüşük ki ən ulduz futbolçularda, ən böyük futbolçularda yəni yaşanıb, yəni Maradonasında da olub, Zidanda da olub və yaxud başqasında da. Yəni bu deyək ki çempionat oyundadır, amma Zidanda deyək ki final oyununda və yaxud yəni belə bir böyük turnirlərdə. Ona görə məncə bizim üzərimizə daha çox məsuliyyət düşür hal-hazırda. Hə, müəyyən vaxt var. Məsələn, ola bilər ki 1 il, 2 il, 3 il biz öz bacarığımızı, öz istədiyimizi bunlara yəni nəsihət edək. Əgər görsək ki alınmır, ondan sonra hər hansı bir qərar vermək olmaz. Amma 17-18 yaşlı uşağa biraz məncə onun daha çox məsləhətə, onun daha çox qayğıya hal-hazırda ehtiyacı var və onu biz düzgün yola yönəltməliyik. Digər bir epizod var idi. Neftçi tərəfi xüsusən etiraz edirdilər. Penalti epizodu və onlar iddia edirlər ki, bizim penaltimiz verilmədi. Verilsəydi, daha fərqli ola bilərdi. Həmin kadrı sizə təqdim edirik. Şemanayevin müdaxiləsindən sonra Elşən Abdullayevdir səfərin önəmlisi. Bəli, Elşən Abdullayev yerə yıxılır və penalti təqdim, daha doğrusu hakimin qərarı davam olur. Burada həmin müdaxilə anında biz stop kadr verdik. Ümumi fikirlərinizi Ceyhun səndən başlayaq. Neftçi etirə. Oyuna baxanda biraz tərəddüd içində qaldım da, amma indi görünür ki, yəni aşkar penaltidir. Yəni Şemanayev burada Elşənin ayağını oynadı. Yəni təmiz penaltidir. Yəni verilməli idi. Penalti verilməli idi və haqqı yeyilib belə deyək. Əliyar Ağayev səhvə yol verir və penaltini təqdim eləmir. Sən ümumiyyətlə Zira haqqında yəni qısaca bir şey deyim. Yəni mən xoşum gəlir ki bəzi futbol düzü meydanda futbolçular oynayır. Amma məşçi oyundan əvvələ qədər böyük bir təsir imkanı var. Heyəti müəyyənləşdirməklə, rəqib düzgün analiz etməklə. Bu oyunda mən yəni Adil Şükürov debütüdür böyük futbolda. Uşaq komandasında, aşağı yaş qruplarında çalışıb. Yəni bu oyuna görə Adil Şükürova bir 5 düşür. Nə ilə Adil Şükürov? 2 oyun əvvələ qədər tərzin əsas heyət üzvü sayılmırdı. Sonra əvəz etmədən meydana daxil olurdu. Artıq 2 oyun əvvəl yadımdan çıxıb. Bir oyunda əvəz etmədən meydana daxil olurdu. Xəzərlənkan oyunda. Bəli, həmin oyunun ən yaxşısı oldu və artıq 2 oyunda əsas heyətə çıxır. Yəni özünü doğruldan futbolçu. Yəni bu komandada
ayrı seçkili yoxdur. Əsas heyət, ehtiyat heyət futbolçu o deməkdir ki, yoxdur bu komanda. Tərzin İbako yanaşı oynadı. Tato, bayağı yarım dəfəçisi oynadı. Tato onu çəkdi hücumçuların arxasına. Hücumçuların arxasında oynayan İvanovisi çəkdi sola. Və bu effektlik partlayış effekti verdi. Yəni, mən Zirənin Azalla oyunu yadınıza gəlirsə demişdim ki, Zirədə çox güclü hücum potensial var, futbolçular bacarırlar. Amma Zirə bu oyuna qədər daha çox müdafiə meyilli futbol oynayırdı. Bu oyunda Zirənin əsl siması üzə çıxdı. Yəni bu komanda sürətli ək hücumlarla, texnikal futbolçuları ilə rəqibi çaşbaş sədəblər və ondan istifadə elədi. Və yəni Adil Şükürova yaxşı bir 5 düşür bu oyuna görə. Bəli, Zirə artıq çox yuxarılardadır. Görək növbəti turda nələr yaşanacaq və Qarabağla maçları da var. Yəqin ki, o çətinlikləri sizlərə də yaşadacaqlar. Artıq vaxtımız yekunlaşır. Sonda Qəbələ Xəzərlənkanan oyunu var. Bunu sadəcə görüntüləri təqdim edəcəyik. Qurban müəllim, sizə uğurlarınızın davam etməsini arzulayırıq. Bəli, işiniz çox ağırdır. Sıralamanız, vaxtınız, təqviminiz çox sıxdır. Amma yenə deyirəm, təşəkkür edirəm gəldiniz, vaxtınızdan ayırdınız bizə. Uğurlarınızın davam etməsini arzulayırıq, deyirik sizə. Çox sağ olun, sizlərə də uğurlar arzulayıram. Düşünürəm ki, nə qədər problemlər az olsa, bir o qədər daha doğru olar. İnşallah biz, dediyim kimi, bizim borcumuz Azərbaycan futboluna xidmət etməkdir. O cümlədən Qarabağa xidmət etməkdir və inşallah çalışıb yaxşı uğurlu nəticə əldə etməyə, yəni, biz çalışacağıq və öz işimizi daima yaxşılaşdırmaq üzərində biz düşünəcəyik. Minnətdarım sizə bir daha qeyd edirəm ki, uğurlar arzulayırıq. Sonda Qəbələ Xəzərlənkanan oyunda sağollaşacaq. Bir daha vurğulayıram ki, bizə ayrılan vaxt üçün ulaşdı. Bugünlük bu həftəlik bu qədər. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın. Start fitindən sonra maç başlandı. Hər iki komandaya və hər iki komandanın azarkeşlərinə uğurlar dilirik və dərhal meydan sahələri irəli açırlar və bir qapı əzərdə gol! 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 İlk ötürmə və ötürməni də futbolçu Facundo Pereira idi və Pereira ötürməsindən sonra budur Dodo müdafiəçi. Gecikdi, ona doğru topu qəbul etdi, kimlə oynayacağına baxır və Aleksey Qaya topu ötürür, gəlmə meydançılığı daxil olan Qay ötürməsində etdi, qapıya zərbə olacağımı, zərbə və 2-0! Topa zərbə indirə bilərdi. Zeynov topladı, Zeynov gəlmə meydançılığı daxil olur, ötürmə edir qapı qarşısında, Qay zərbəsi və gol! 3-0, Aleksey Qay. Qəbələnin hücumu Zeynov oyundan kənar vəziyyət yoxdur. Zeynov keçirə bilmədi və ikinci zəhddən isə nəhayət ki, top qapıdan keçir və topuqla əlindən nə gəlirsə etdi Bərviz. Və ən əsası ilk zəhddə bax, bu epizodda Antonov rəqib müdafiəçilərdən geridə idi. Və buna görə təbii ki, zərbə anında oyundan kənar vəziyyətdən söhbət belə gedə bilməzdi. Əl atır və Zaman Mirzazadə 1995-ci il təvəllüdlü futbolçu oyuna daxil olmağa hazırlaşır. Amma bu arada bir qədər sonra qapıya zərbə çatdırır və həqiqətən də bu epizodda Pereira-ya kimsə mane ola bilmirdi. Sanki son dəqiqələrdə artıq Qəbələ futbolçuları vaxtın keçməsini gözləyirlər və indi təhlükəli vəziyyət yarana bilər. Qapıya zərbə endirilir və 6-0! 6-0! Ermin Zec topu tora göndərməklə hiləgər bir zərbə ilə çox düşünülmüş ağlı bir zərbə və beləliklə Qəbələ komandası 6-0 hesabı ilə öndədir. Və heç bir vaxt əlavə olunmadı. 90 dəqiqənin tamam olması ilə maç başa çatdı.